Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü fizika-riyaziyyat ilimleri doktoru Profesör Hətəm Quliyev vəfat edib. Baku WS reporta istinadən xəbər verir ki, akademik aprelin 21-də 74 yaşında dünyasını dəyişib. Hətəm Quliyev uzun müddətdir xəstəlikdən əziyyət çəkirmiş. Qeyd edək ki, Hətəm Quliyev 1947-ci il yanvarın 6-sında Füzuli rayonunda anadan olub, Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini bitirib. Xəbər verdiyimiz kimi, əməkdar artist Nahidə Urucova koronavirus infeksiyasına yoluxub. Big Az axşam aza istinadən xəbər verir ki, uzun müddətdir xəstəxanada müalicə alan aktrisanın səhhəti yaxşılaşıb. Nahidə Urucova artıq evə buraxılıb. Artıq hər şey geridə qaldı. Həyat gözəldir. Özünüzü və ətrafınızdakıları qoruyun deyə aktrisa bildirib.